Dünya Uğur Kurultayı ve Kurultay terkibindeki teşkilatlar terp eden Türkiye'deki YTVRŞ APT için toplanan 1 milyon Türk lirası 10. Mart günü Dünya Uğur Kurultayı vakfısının başlığı Abdurşit Abdülhamid Efendi terp eden Türkiye İşkişler Ministerliği banka hesabı yollap verildi. Dünya Uğur Kurultayı'nın reisi Dolkun Eysa Efendi'nin teşebbüsü bilen 8. fevral kesici çakırılgan teşkilat rehberler yığını da her kayısı ellerde faaliyet edip bir vatkan Uğur teşkilatlarının rehberlerinin birdek makulluğu bilen Türkiye'deki YTVRŞ APT'ye yardım veriş merkezi kurup çıkılgan. Ve 13 kişiden terkip tapkan merkezge Türkiye'de aktif faaliyet edip bir vatkan Dünya Uğur Kurultayı vakfısının başlığı Abdurşit Abdülhamid Efendi bivasıtı mesul kılınan idi. Her kayısı ellerde yardım seferberlik başlatkan Dünya Uğur Kurultayı Türkiye, Kazakistan, Belgiye, Germaniya, Amerika, Gollandiya, Şvitsiya, Şvitsariya, Norvegiya ve Avustralya qatarlıq dövlətlərdəki hər qaysı təşkilat və şəxslərdən dəstəkli qədəmdə 1 milyon Türk lirası qiymətində pul toplanğan idi. Qurultay səfərvar qılğan yuqarqı iyan palitidən sırt Qazqıstan, Qırğızstan və Amerikadakı bəzi əmevi təşkilatlar iyan yığıb öz dövlətlərində turuşluq Türkiyə elçixanasına tapşırıb verdi. Dünya Uğur Kurultayı reisi Dolkun Eysa Efendi bu vaxtı toxtulub, 6 fevral Türkiyədə yüz bərgən YTVRŞ APT-nin tarixdəki ən çox apətlərdən biri hesablanğanlığını, bundaq eğir vəziyyətdə Uyğurlarının Türk xalqının yenidə ikənliyini ifadələgənliyini, gerçi pul köp olmuşumu, əhmiyyətinin zor ikənliyini təkidlədi. Abdurşit Abdülhamid Efendi bu vaxtı toxtulub, mundaq dedi. 3-cü ayının 10-cü günü yığılğan 1 milyon Türk lirasını Türkiye Cumhuriyet İşkişlar Ministerliği qaraydığan APET ve Ciddi Ahval Başqırış Başqarımısı namlıq idarının resmi banki hesabı yollap bergen bulduk. Bu iyanı kılıç politik avaz koşkan barlıq təşkilat, şəxslərge ve yardım grupumuzun əzalarına köp rəhmət etmem. Kanalımızda əzal olan ve bulunduğun tarix bergen barlıq kırmızdaşlarımızdan Allah razı olsun. Kırmızdaşlarımızdan yakından kollab koyduğu tarixdi bir işçi, həm bəqiliçi bilən texnik güzel proqramına oturuq çıxışı. Həm ondan Allah razı olsun.